Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Aidiyyəti üzrə məhkəmə qərarı ilə barəsində seçilən həbs qəti imkan tədbirinə müvafiq olaraq Manaf Ağayev Bakıda müvəqqəti saxlama məntəqələrinin birində saxlanılır. Oxu24.com xəbər verir ki, bunu Axar Az açıqlamasında Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin şöbə müdiri Elşad Hacıyev deyib. O bildirib ki, müğənninin məsansı müvəqqəti saxlama məntəqəsində saxlanıldığı haqda yalnız ailə üzvlərinə məlumat verilir. O bildirib ki, müğənninin məsansı müvəqqəti saxlama məntəqəsində saxlanıldığı haqda yalnız ailə üzvlərinə məlumat verilir.